deyir. Dinara. Dinara təqdim edirik, xahiş eləyirəm. Ağalıyeva Dinara. Mən uzun müddət turizm sahəsində çalışıram. Hal-hazırda digə, başqa bir sahədə, alternativ bir sahə özümə seçmişəm, özümü o sahədə sınayıram və çox da uğurlu əgər e, sınaqlarım o da nəyə görə mənim e, beynaxaq treyninglərdə aldığım təcrübəm əsasında həmin bu e, belə deyək də özümü yenidən doğrultmağım həmin beynaxaq e, treyninglərdə aldığım həm e, keyfiyyətlərdir, xüsusiyyətlərdir. E, biz Almaniyada mən bu uşaqlarla hamsinə düz, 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 düz yəsasla gəlməyibdi. Burada hardası 11 nəfəri. Biz bu uşaqlarla oktyabr ayında tanış olmuşuq. Düz 10 il bundan əvvəl. On illə bundan nədir? Bu il bizim 10 illiyimizdir. Golden Jubile belədəytdə, yubileyimizdir 10 illiyimizdir. Və biz məbelə qərarə gəldim ki, yığılaq bir yerə və uşaqlar hamımız bunu qeyd eləyək. Və uşaqlar da sağ olsunlar ki, qəbul elədilər bu dəvəti. Mən hələ 2 gündən deyirəm ki, bayaqdan səhərdən yığaldığım gündən deyirəm. Mən çox treyninglərdə olmuşam və eyni zamanda burada oturanlar da çox treyninglərdə olmuşuq. Amma Bu Almaniyada olan treyninglərimiz həqiqətən də çox qeyri-adi bir, çox xüsusi bir treyning oldu və həqiqətən də bu treyninglər mənim həyatımın bir kitabı var, da hamımızın həyatımızın bir kitabı var. Şəxsən mənim həyatımın bu kitabı, bu Almaniya səfəri, səf Almaniya səfəri həyatımın ə, kitabının qızıl səhifələridir. Qızıl səhifələri yazılıbdı bu həyatıma. Çox gözəl. Mən çox xoşbəxtəm ki, bu cür gözəl insanlarla, dostlarla tanış olmuşam və ümid edirəm ki, bizim dostluğumuz davamlı olacaq. İnşallah ki, 15 illiyimiz olsun, 20 illiyimiz olsun. Bizim övladlarımız dostluq eləsinlər, ailəvi biz dostluq eləyək. Belə-belə gözəl tədbirlər, düzə tədbirlərimiz olsa daha gözəl olardı. İndi biz burada planlaşdırırıq ki, bir bu komanda yığlaq harası yenə də bir yerə bir adventure qatarla <laughs> harası bir yerə gedə. Maşınla, avozanə qatarlarla nə olunur də. Yığlaq harası bir məsələ bir yerə gedir. Bir piklüçən yəxtarırıq. Adventure axtarırıq. Görə indi nə fikirləşirik. O dapan kimi deyəcəm. Çox sağ olun hamınıza. Bu nömrəsi 1171. Səs verin, diplomatlığa lazımdır. Məndən soruşun. Məhsolda nə bağlayacaq məclis. Mən də deyirəm. Doğrudan çox xoş oldu, dilafxan biz hamız müxtəlif yerlərdə olmuşuq hamız. Doğrudan da mənim də həyatımda bunun xüsusi bir, bu səfərin xüsusi bir yeri var. Və ümid edirəm ki sizi gördüm, doğrudan da sevindim. Uğurlar hamızın. Sağ olun. Çox sağ olun, anar müəllim. Yə, mən də şad oldum. 10 ildən sonra yenə, arada bir yığışırdıq, amma belə yubiley şəklində yığışmağımız çox gözəl oldu. Çox sədinara xanıma təşəkkür elədi. Hə, yəni əsas odur. Əsas odur alındı. Yeah, <laughs> <Yeah. gülüyor> yəni bu səfər Almaniya səfərimiz yəni hamda olduğu kimi məndə də belə çox təsiri yadda qalan hadisələr çox oldu. Yəni həm iş, karyera, karyera baxımından öz işimdə də bir az köməyi oldu. Yəni göz dünya baxışımız biraz da genişləndi. Ən əsası postlar qazandım. Amma əsas odur. Yəni, i̇nşallah yeni də yəni, davamlı olar. Görüşərik. Həm orada olan xoş xatirələri təkrar yada salarıq. Hal-əhvalımız yaxşılaşır. Yəni çox pozitiv bir tamamlar qaldırdı. Sağ çox sağ olun. Çox sağ olun.

Mən də çox sevinirəm ki, biz 10 ildən sonra hələ də hamımızın keyfi yaxşıdır, gülürük, zarafatlaşırıq. Elə 10 il bundan əvvəlki kimi. Əslində Kəğan çox düz qeyd elədi ki, biz hissələmədən çox şey öyrənmişik. Mən də ə, o səfərdə öz dəyərlərimin müəyyən hissəsini dəyişdim və ordakı təcrübəni bu günə daşımışam. Mənə bu müxtəlif ə, həyat illərində, yollarında əslində bu təcrübə mənə çox kömək eləyib və əslində biz düşünürük ki, Almaniya hökuməti düşünür ki, biz ora gedəcəyik və nəsə alacağıq və hətta o təlimdən sonra bizə linklər gəlirdi ki, siz aldınızmı o, o avadanlığı falan. Mən hər dəfə özümü belə biraz qəribə hiss elirdim ki, mən heç nə almamışam da orda. Yəni elə belə ki, gedib pulsuz yeyib içmişəm. Heç nə almamışam. Özümü belə biraz Türklər demiş ki, məhçub hiss elirdim. Sonra fikirləşdim ki, baxın, da həm öz çevrəsində Almaniyanı belə deyək də, yaxşı tərəfindən tanıdır. Biz ordakı o mühiti reklam edirik, ordakı dəyərləri yayırıq dünyaya. Həssən Almaniyanın həm də belə suallar var. Idi, sualların içində bir də yadınızdadır belə bir şey var idi ki, mədəni tərəfdən nə öyrənəcəksiniz? Yəni onlar o avadanlığı sata bilmədilər, amma öz mədəniyyətlərini ə, ixrac etdilər. Biz hələ də ə, böyük dəyər veririk də onlara. Ona görə mən çox sevinirəm ki, ə, biz gülə-gülə zarafatla çox şey öyrənmişik. Sizi təndirəm çox sevinirəm və səndən fikrimi təğdirsən orada. Hamızı çox sevirəm. İnşallah biz o qatar səfərini eləyək. Çox sağ olun, çox sağ olun, Leyla xanım. Buyurun, buyurun. Buyurun. Bu evənin çıxış edən Elnar. Elnar xanım, buyurun. Nauchniy sotrudnik i disiplinny v proshlom. Sağ ol. Ah, salam. Ə, demək, <coughs> burda hər şey deildi. Mən də çox şadam ki, bu gün uşaqlarla görüşürük. Ə, düzdür, Almaniyanın məqsədi, Almaniya getməyimizin əsas məqsədi başqa idi. Bilik və biznes sahəsində müəyyən ə, müəyyən şeylər qazanmaq, amma ondan da daha çox dəyərli xatirələr və dostlar qazandıq və çox şadam ki, bu gün oturup belə bir maraqlı mühitdə keçmiş maraqlı xatirələri yada salırıq. Təşəkkür edirəm. Çox sağ olun. Birin Lələxanə. A, mən. A, çə. Ya ni uspela otkrychat GPT. Ya budu govorit na russkom. Mən də yox. A, mənim adım Valədir. Multikulturalizm. Da, rusca izlənə çəşkalat, da, da. Sorry, sorry. Да, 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 это Да, да. Вот из, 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 из деревни, из деревни Я очень рада, что я попала именно в эту группу. Именно с этим коллективом, которые сидят здесь, все на самом деле очень веселые. Я только помню, что я там постоянно смеялась. Мы учились, там иногда там один час сидели, но мы думали, куда мы пойдем, что мы будем делать, и как мы будем веселиться. То есть наше время всегда прошло с весельем. Несмотря, что я знала Анара и Сахина, я еще получила очень много новых друзей, и все по-своему очень хорошие. И я очень рада, и я надеюсь, что мы всегда так будем встречаться и вспоминать нашу молодость, как мы 10 лет назад, как мы все... Я, э... что ты собирать? <сínt> я... <сínt> я точно не смогу собрать. То есть это, э, здесь есть люди, на самом деле, которые очень хорошие организаторы. Мы будем ждать от них и требуем, чтобы они делали свои дела. То есть вовремя нас собирали, и вообще вот мы, вот так... Э, улыбались. Инди. Sözü ederim. Teşekkür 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 Камбаджо. Камбаджу, это на вьетнамском, Они двоим братья и сестры. Десять лет это срок. За десять лет люди создают семьи, рождаются дети, идут в школу и так далее. А то есть, на самом деле очень много времени прошло с нашего знакомства. А такое впечатление, как будто вчера это было. И то, что мы сегодня за этим столом сидим, на самом деле говорит о том, что те дружеские отношения, которые у нас зародились 10 лет назад, они на самом деле оказались очень качественными, фундамент был поставлен очень хороший. Иди Диляра, Динара, Сози Олара, у всех у нас уже как бы за, за малым исключением есть семьи, дети и так далее. И было бы очень здорово, если бы на самом деле дети тоже, да, да. Поэтому все те, кто сейчас думают о своих детях, о своих семьях, всем удачи, здоровья, счастья, любви, те, те, кто еще не обзавелись, у меня большое пожелание всем нам, чтобы мы участвовали на

Я вас На самом деле что ли? Да. Так что, девочки, за. Мы ждем, как говорится, от вас. Да. А мы надеемся. Надеюсь. Надеюсь. Да вам лоусон, ахар лоусу. <говор> <говор> Вот так вот. Э, спонтанно Джина, да, нас это спровоцировала молодежь. Надо почаще, надо почаще так делать. Она Ага, она раəlini qaldırdı. Deyirsən, kebab eləmək istəyir biz. Yo, kebabı nə vaxt ki, nə vaxt da gəlir. Kebab məndən eləyəndə vaxt verəcələr. Biz mətab sübətləri veririk biz edirik. Xa? Yo, xa. Əla. Çox sağ olun. Mükafət deyəcəyiniz. Platform, pasifçi başı. Çox sağ olun. Həcəcə hamınızı elə bir şey elədim. Bəli, bəli. Də. Necə? Mən də əvvəldə danışdım. Bir də de nə də onu demək istəyirəm ki, elə təhsirat var ki, biz Almaniyadayıq. Düzdür? Həm havası, həm belə atmosfera. Deməli, <laughs> çox sağ olun. どうも。